Aşıdan ayağa, yetiştade ayağa, iller hastası canım yar geldi kalk ayağa. Ağa olan bunu salmaz nezerden, salma nezerinden ayağa beni aldı duvara. Mercan incidi, yaman oğlak kız olar, kohum kardeş incidi. Hasta düştüm bu dert beni incidi, bu destimden kaldır, ayağa beni dubara. Çok seferler eğildi, çok hikayetler onun barasında söylenir, çok sözler danışılır. Koşçoroğlu cavanlık vaktinde yakşı mazlumlara kömek olur, zalimlerin kendini olur, yağdıların öz sözü demiş boynum vurur. Ama ben istedimse siz azizlere Koroğlu'nu
qocalığından danışan. Çoraq çoruqlu qocalığında da elə o çoruqluluğu vardı, qocaqlılığı vardı ya yox. Ustazlardan belə eşitmişi, çoruqlu qocalmışdı, ömrünün son çağlarıydı. Dahi istəyirdi azad yaşasın, çoruqluluğu qoysun yerə. Buna görə nə qəd başında dəli vardı, hamısını qağıdı, hərəni yollayıb öz yurduna, öz işinə, ancaq ki kəndi belində bir nikar qalıb, bir çoruqlu bir dəqiq. Qıl atından mallarını çəkib, buraxıb kəndi belin törlərində uxlamağa məşğuldur. Amma o və halı az, gündüzlər gedir uxlayıb, gecələr gəlir öz köhnə yurdumdə oturaq. Günlərin bir günündə çoruqlu getmişdi atasının qəbrinin ziyarətinə. Oradan qaydanda gördü nikah taşı tənha, ağ daşda əyləşib. Yavaş-yavaş ayaqların dərə-dərə gəlib nikahın yanına. Gördü nikah elə gedib ağlana ki, heç özündən də xəbəri yox. Nikah piçdə filçildə qaşlar çatılıb, gözlər bunu kimi dolu, ancaq ki bir haraya məqbəllidir ki, nikar haray kəsin, neysan kimi gözlərinin yaşındır. Bu yandan çoruqlu yavaş sənə dilə gəlir. Nikar, nə olub beləsən, dəməl olmuşsan, dəmcün olmuşsan. Nikar belə baxanda çoruqlu gördü. Deyir ay çoruqlu, heç, o geçən günlər yadıma düşür. Axı, hansı günlər? Dedi o günlər yadıma düşür ki, bu çənini belə atların kişnəməsindən, qılışların şaqqısından, dəlilərin nərəsindən qulaqlar tutulur. Dağlara, daşlara lərzə düşərdi. Sənin qorxundan bir kimsə bu çənini belə ayaq salanmazdı. Amma indi isə bilmirəm nə olur ki, heç səs soraq yoxdur o zaman. Çoruqlu dedi, aynıca, məyər uşaqsan, elə dünya belədir, ha? Bir gün belə olar, bir gün elə olar, onun bir narahatçılığı yoxdur. Çoruqlu başladı, nicarı dilətdi. Yavaş-yavaş bunu qaldırıb əyağa, əlindən yapışıb, başladılar yol edilməyə. Bir qədər kəndi belədən fasılı aşmış, rast gəldilər bir kişiyə. Çoruqlu baxdı, gördü ki, bir kişidir, çiğnində bir şey, bir tərəfi dəmir, bir tərəfə ağır. Çoruqlu sözünə dedi, Xudaya, görəsən bu nə mən ola bilər? Çomaqdır, yox, çomaq deyil. Qərpandır, heç qərpan da deyil. Bəs bu nə mən ola bilər? Maraqlandı, özün yanaşı verir kişidən sual elədi. Ay əmi, ayıb olmasın, sənin bu çiğnindəki nə mənədir? Dedi, bu, dedi, bəli. Dedi, bu tüfəkdir, da, görməmişsən. Dedi, tüfək nəyə deyirsən? Kişi gördü ki, heç çoruqlu tüfəm yaptı bir şey eşitdir. Dedi, hə, bax, görürsən bu tüfəngi, burada güllə olur. Bu da gələn gedənidir, bunu çəkərlər, bu güllə nülədən çıxar. Hər nəyə deyirsən, elə orada can çıxar. Çoruqlu dedi, mən anlatma, mən uşaq deyiləm. Bizə məlli danışırım, bu nə mənədir? Bax, hansı yaraqdır, hansı silahdır? Dedi, inanmırsan mı? Dedi, yox. Əgər düz deyirsə, ondan birin vır, mən ölürüm. Kişi gördü çoruqlar cəhmi. Dedi, ayəmi, deyirsən, hardan rast gəldin? Qoy, gedi, şivə qanını salma mənim başıma. Ancaq kişi hər nə qədər dedi, çoruqlu razı olmadı. Çoruqlu dedi, gərək, ya məni öldürəsən, ya sözlərim davalasın. Ancaq kişi gördü olmayacaq, dedi və indi ki, belə oldu, elə və o sözlərimi biri sənə qurban edəcək. Kişi öküzün biri nişaniyə gedib, cümlə tüfəkdən çıxmış, öküzün yıxılması bir oldu. Çoruqlu qaçaraq, özün yetirdi öküzə, köhürlü öküzü bəyat durur. Qayıtdı, el əlin saldı cibinə, kişinin öküzünün pulunu verdi. Ancaq tüfəngi kişidən aldı.
bir orasına burasına bakıp fişle doldu. Nicar gördü Çoroğlu'nun halı değişimdi. Ayrı dünyaya gitti. Çoroğlu bir geldikten sonra Nicar dedi, Çoroğlu niye bildin sen? Çoroğlu dedi, ha Nicar. Rahmın benim Çoroğlu'nun kurtardı. Güvenci verip kişiye kılıncı alıp atıp belinden attı yine. Başlanıp yavaş yavaş yol yerim ama ancak Nicar her ne kadar Çoroğlu'nu sesledi, Çoroğlu dalı dönmedi şimdi. Belası olanda Nicar kılıncı yerden götürüp limaslarının altından bağlayıp özün getirdi Çoroğlu'ya. Gördü Çoroğlu yavaş yavaş ne deyin tarafından heydara havasıyla ben deyim sizde olasıyım. Dedi kulağa sıcağı.
tutulur mecliste iyinin yası, çarçör mü kılıncı falah ribası, yere gelir uçakların arkası, aynıca ben mi kozarmışam ya zamanemi? Nicarım da vilayetlerde geldi, ama çoraklık barasımda da değil. Thank you.
üstte çözerdim. Muhannetler boynum vurup ezerdim. Nereler çeşerdim, saplar bozardım. Ben mi bozarmışam ya zamanem? Söz tamam olup, nicar başladı Çoroğlu'ya teslimlik vermeyi, dile tutmağı. Neden Çoroğlu, özüm dayak mene deydin ki, yine zamana böyle olar. Bir gün beləsi olar, bir gün de beləsi olar. İndi ne olup ki, sen derde doldun bir tane silah görmağına. Deydi ay nicar, elə deyil, ah bizim Çoroğlu'muz kurtardı. Ben istedim onu sana deyem. Bunlar ikisi de danışa danışa gəliblər. Bir qədər gələndən sonra hava qaranlıqlaşdı, qaranlıq qovuşdu. Gecəni varid olduqa bir şəhərə. Şəhərdə bir dən oyamayan dolanmaq, hər ikisədən geçəndə Çoroğlu gördü bunun qulağına bir hər edəcək. Çoroğlu dayanıb. Dayanmaqda Nicar da bunun yanında durdu. Sual elədi Çoroğlu, nə üçün dayandın, nəyə durmuşsan? Dedi Nicar, bir qulaq az, bir həlif isən içəri. Dedi, ay kişi, qoy gedək işimizə, neyin yaxı gəlir gəlir də? Deyir, yox, qoy görün, bu səs nə səsidir? Diqqətlə baxanda, Çoroğlu görür ki, üç nəfər adamdır. Bunlar istirlər bir uca qəlasədir, onun duvarından açsın. Çoroğlu dedi Nicar, yəqin olmuş ola, bunlar oğludurlar, gedirlər bura oğulluğa. Mən gələk gözək deyəm, görəm bunlar istirlər neyilsin. Nicar dedi, ay Çoroğlu gördün, səni nə istəyən başın ağrıyır da, qalma-qalın işə yürürsən deyəndə, kişi belən istəyənlə nə işin var, gəl gədək bizim nə şərimizdə. Dedi, yox, o cür deyil Nicar, dayan, əgər bunlar oğulluq olsa, oğulluq eləsələr, mən dıfa eləməsəm, bunlar tutmasam, elə oğurluğu görən, ya oğurluğu eləyən, bir-di, içdi dəhər. Bunlar dayanıb, amma bu üç nəfər bu qələdən açdılar. Gedib öz işlərini görüb, götürməlini götürdülər, güflərini tutub, qaydanda çor oğurluqlarını aldı başını. Bunlar belə baxanda gördülər bir şəkkavətli, uca boylu, əmni sürəkli bir qocaman bir kişidir. O, bunların böyükbaşı dilə gəldi, dedi, hətmən bu keşiklidir, bir şey verdik rədd ola. Dedi, hə, qardaş, nə istəyirsən? Dedi, mən heç istəmirəm, siz burada nə inirsiniz? Dedi, bu qəlasə, Quranın paşasını, ki, ibarət ola İstanbuldan, onun üçüdür, onun qazanasıdır. Biz də görürsən, da, işimizdir, gəlmişik balalarımıza bir şey yaparaq. Dedi, hə, bəxsiz oğrusun. Oğurluq edirsiniz. Mən sizi bırakan dəyim. Oğlan böyüyü yenə dedi, sən nə istəsən biz sənə verməliyik. Çoroğlu qəbul eləmədi. Hücum eylədi Çoroğluya, hücum eyləmək. Çoroğlu macal vermədi. Bunların üçünü də tutub, başların bir-birinə vırıb, bihuş olmaqda üçünü də qorqulub. Bir zamandan sonra bunların huş başlarına gəldi, gözlərini açıb gördülər, həman kişi, və o xanım da çıvar bunun yanında, o da bunların başının üstündə. Yenə oğlan böyü dilə gəldi. Dedi, ay kişi bizdə nə istəsən istə, bizim elə işimiz budur. Daim elə qazandığımızı keşikçi ilə yarı bölürük, heç narandırma, sənin də bir səhvin vardır. Dedi, hə, yaxşı adamı tanımsan, axı mən keşikçi dək, bəsən kimsən? Dedi, eşitməmisiniz? Dedi, yox, mən Çoroğlu. Belə deyəndə oğlu başı dedi, laf da yaxşı. Sən ki bizim özümüzdənsən, sənin elə işi daim yol kəsmək, oğurluq eləməkdir də, və sən bizi niyə edirsən? Dedi, ya, o cür deyil, elə sizin kimin adamlar, bizim kimin kişilərin adını bəlməm edirik. Mənim işim ağlama şəradır, mən oğurluq deyiləm, mən zalimlərin dəliyəm, mən paşaları, xanları, sultanların dəliyəm, mən zalimlərin kömək dəliyəm. Söz belə olanda oğlan deyirdi, yox, da buradası bu tərəfsi deyil, bunlar gərək təslim olsunlar. Ancaq Çoroğlu gözətləyib, səhər açıldı, keşikçi gəlib, Çoroğlu oğulları təlim verdi keşikçiyə. Oğulları zindanı eləmək, bunlar çıxmaqda olsun. Bəqiyyəsi navarımızın obisi tərəfində ərzilərə çınırıq.